Bugün Bakıda Heydər Məscidində Palmali şirkətinin prezidenti, Azərbaycanlı iş adamı Mübariz Mənsimovun mərhum atası Qurbanəli Mənsimovun 40 mərasimi təşkil olunub. Bu barədə Palmalinin mətbuat katibi Fidan Quliyeva məlumat yayıb. Mindən çox insanın iştirak etdiyi mərasimə elm, sənət, incə sənət, idman, siyasət adamları, şəhid ailələri və qazilər, o cümlədən ictimaiyyət nümayəndələri qatılıb. Məhkəmə qərarı səbəbiylə Mübariz Mənsimov mərasimə qatıla bilməyib. İş adamı mərhum atasının məzarını ziyaret edənlərə canlı video bağlantı vasitəsilə minnətdarlığını çatdırıb. Mübariz Mənsimovun kövrəyə çıxışı atasının məzarı başına toplaşanları kövrəldib.